təcili son xəbəri. Videoya keçməzdən əvvəl kanalımıza abunə olaraq bizə dəstək olmağınızı sizlərdən xahiş edirik. Hər kəsə təşəkkürlər. Bugündən Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonunda yerləşən ümumi təhsil müəssisələrinin məktəbə hazırlıq mərhələsində tədris həftədə 2 dəfə ibtidai təhsil səviyyəsində həftədə 3 dəfə ümumi orta təhsil səviyyəsində həftədə 2 dəfə olmaqla bərpa olunur. Bugün həmçinin xüsusi məktəblər həftədə 5 dəfə olmaqla tədrisini davam etdirəcək.